Salam dəyərli izləyicilərim. Bugün sizə Zabrat Kurğuna yaxın, ümumi 3 sot torpağın içində yerləşən yaşayışlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, bura bizim qonaq otağımızdır. Bura mətbəx. Evimiz əzizlərim qoşa daşla inşa olunub. Tikinti zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Bura ailə yataq otağıdır. Burada yeni bir ailə yataq otağımız. Əzizlərim, evimiz külfət evidir. Yəni kvadratı da böyükdür. Çox gözəl tikilmiş evdə. Bura sanuzel. Burada uşaq otağı. Heç bu otağa ehtiyac yoxdur deyə. Ona görə də yəni bura artıq şeylər yığılıb əzizlərim. Gedək əzizlərim, indi evimizin həyəti ilə tanış olun. Evimizin qabağı açıq eyvandır. Həyətdə bisetkası, sənəti qupcadır. Qiymət də 115 min manatdır. Real alıcı üçün qiymətdə razılaşma ev yəsi tərəfindən olacaq. Buyurun əzizlərim, evimizlə tanış olun.